Azərbaycanla Ermənistan sülh müqaviləsinin imzalanma vaxtını özləri müəyyən etməlidir. Bunu Rusiya xarici işlər nazirliyinin rəsmi nümayəndəsi Mariya Zaharova deyib. Zaharova qeyd edib ki, Rusiya Bakı ilə İrəvan arasında münasibətlərin normallaşdırılması və sülh müqaviləsinin bağlanması üçün qarşılıqlı istəyi alqışlayır. Stat, biz balanslaşdırılmış sazişin hazırlanmasında tərəfdaşlarımıza köməyi davam etdirməyə hazırıq. Belə bir sənəd regionda davamlı sülh və sabitlik üçün etibarlı zəmin yaratmaq məqsədi daşıyır. Statun sonu.